بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين والصلاة والسلام على سيدنا وسيد المرسلين أبي القاسم محمد وعلى آله الطاهرين سيما بقية الله في الأراضين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين Ötən həftədə və həftələrdə iman barəsində bir neçə məna zikr oldu və deyildi ki, Quranın ayələrinə əsasən və istifadə etdiyimiz hədislərə əsasən iman üç cürədir, üç dərəcə var idi. Biri odur ki, İnsan dildə, sözdə, danışıqda iman gətirir, imandan danışır. Amma bu söz, bu kəlam onun nə beyninə, ağlına daxil olmayıb, nə də ürəyinə. Bu imanın insan üçün heç bir xeyri yoxdur. İkincisi, o imandır ki, insan elminə bilgi ilə, məntiq ilə onu qəbul edir. Allahın varlığın, Peyğəmbərin vücudin, Quran bizim müqəddəs kitabımızdır, onun müqəddəsliyin, məntiqdə elmidə ağılınan qəbul edir və bu imanın insana xeyri var. Lakin ən çətin vaxtlarda və tufanın möhkəm olan saatlarında, zamanlarında, iradələrində bu iman insanı günahdan saxlaya bilmir. Amma adi şəraitdə, gündəki vəziyyətdə yaxşıdır. İnsan ağılla, məntiqlə başa düşür və qəbul da eləyir. Amma həssas zamanlarda, şəraitlərdə o insanı günahdan saxlamağa gücü yoxdur onu. Və izə qələbət
şehvetuhu ala akleh. Hazret buyurdu, eleyki insanın şehveti ağlına gelebe çaldı. Day onda ağıldı, mentihdi, elmidi, onların xeyri yoktu. İnsan bir dene heyvan olar ki, buyurur, heyvandan da alçaq, heyvandan da pis. Bəlhum əzəl, heyvandan pis olar. O yerlerdeki şehvet ağla qələbə çaldı, day orada ağılın, məntiqin gücü yoxdur onun qabağında dayana. Amma adlı şəraitdə yaxşıdır. Üçüncüsü, iman odur ki, insanın ürəyinə daxil ola, insanın qanına, insanın damarına, insanın hüceyrələrinə iman daxil olur və iman insanın ürəyində oturur, ürəyin doldurur, insanın hər tərəfinə baxırsan, iman görürsən. Çün ürəkdən hər yerə əmir gedir də. Gözün də mənbəyi ürəkdir, qulağın da mənbəyi ürəkdir, əlin də mənbəyi ürəkdir, ayağın da mənbəyi ürəkdir, dilin də mənbəyi ürəkdir, boğazın da mənbəyi ürəkdir, qarının da mənbəyi ürəkdir, qarından əşağanın da mənbəyi ürəkdir. İnsanın hər tərəfinə baxsın, bu üzvlərin hamısı ürəkdən əmir alır. Əgər orada iman olsa, onda hər yerdə iman var. Elə bil ki, çənin suyu şordur. Çəndən çəkilən torbalarda, kırantıdan gələn suların hamısı şor olacaq. Çün mənbə şordur. Amma əgər mənbən suyu şirin olsa, evdə də kırantı açırsan, su şirin gəlir. Çünki mənbə şirindir. Buracan aydındır və bu barədə lazımlı qədər söhbət olub. İndi bugün bir incə bir mətləb, mən istəyirəm dediyimiz mətləblərin üstünə artıraq, amma o biraz həm artıq diqqət istəyir, həm artıq himmət istəyir, həm artıq cəhd, səy, çalışmaq istəyir ki, insan həm onu başa düşsün, həm də onu əməl eləsin. O, biyaca artıq diqqətə ehtiyacı var. Buyurur, elə ki, insan ürəyin doldurdu imanına, və insanda yəqin hasil oldu, yarandı. İnsan yəqin elədi ki, qiyamət var. Yəqin elədi ki, Allah var. Yəqin elədi ki, ölüm var. Yəqin elədi ki, mənə nəzarət var. Bunu day ürəklə inandı. Bu adamları ki, yəqin eləyiblər, bu adamların hamısı eyni dərəcədə dönürlər. O adamlar ki, yəqin eləyiblər. Yəni, ibadət eləyəndə Allahı görürlər. Və əgər görmürlər, bilirlər ki, Allah bunu görür. O adam ki, yəqin eləyib ki, məni yaradan var və mən öləcəyəm, öləndən sonra diriləcəyəm. Cəhənnəmdəki insanların haray səsi bunun qulağına çatır. Cənnətdə nemətlə məşğul olan insanlar bunun gözünə görsənir. Yəni, bu dərəcədə yəqinə çatır. Bu yəqinə çatan insanların hamısı, buyurur, eyni dərəcədə dönürlər bunlar. Bunların da müəyyən dərəcələri var. Əsasən, Quranın ayələrindən istifadə olur ki, bunlar da üç dərəcədədirlər. Birinci itab, yəqin, ikinci itab yəqində, üçüncü itab yəqində. Quranın ayələri bunları belə ibarələrlə deyir. Elmul yəqin,
Eynul yakin, hakkul yakin. Ki Kur'an'ın ayelerinde, mesela tekasür ayesinde ben numune olarak ayeni okuyorum. Buyurur, kella lau te'alemune ilmel yakin, ilmi yakin. Leterevunnel cehîm, ثُمَّ لَتَرَبُنَّهَا عَيْنَ الْيَقِينَ. Görürsen, ilmi yakin, eyni yakin. Vakıa suresinin 95. ayesinde buyurur, اِنَّ هَذَا لَهُوَ حَقُّ الْيَقِينَ. O da bir ayet, 3. itaf buyurur, hakkı yakindi ki en yukarı derece o değil. Yoksa bunların manası nedir? Buyurur, ilmi yakin, yakin aleminde birinci itabdır ki, alemdir ki, insan girir oraya. Bu derecede insan delillerle, subutlarla, möhkem subutlarla bir şeyi imanı kabul edir. Möhkem subutlarla. İmanı kabul edir. Ne kimin, bakırsan görürsen bir yerde tüstü kalkır. Bilirsen ki orada od var, alov var. Otu görmürsen ama tüstünün vücudundan otun olmağını da kabul edersen, başa düşürsen. Bilirsen ki ot olmasa tüstü olmaz. Bu elmül yakin derecesidir. Elə bil ki, eşidibsən ki, məsəl üçün ölçüyə bir qonaq gəlib. Eşidirsən, filan ölkənin prezidenti gəlib bizim ölkəyə. Eşidirsən, amma görməyibsən. Nə görüşübsən, nə görübsən, hamı deyir ki, filan kəs gəlib. Və inanırsan da, bax, iman elmi yəqin dərəcəsində bu cürdür. Bu iman insanın ürəyinə daxil olub, insan Allahın varlığını görür, qiyamətin olduğunu, olacağını görür. Bu dərəcədədir. Elə bil ki, bir adam susuzdur. Susuzluğu bilər də nədir? Biri var susuz olasan, ondan sonra da bilərsən ki, susuzluq nədir? Biri də var ki, içib xırtdəyinəcən suyu, ona deyirsən ki, susuzluq belə gəldi, susuzluq belə. O söhbət diyor, bilmir ki, susuzluq nədir, o görmüyor ki. Amma elə ki, dodaqların qupquru qurudur susuzluqdan, onda sən başa düşərsən ki, susuzluq nəyə deyərlər? Buyurur, bax, elmi yəqin beləncə bir elmidir. İnsan bunu dəlillərlə, subutlarla özü görür və o imanı dərk eləyir. Allahı, Peyğəmbəri, Qurani, ölməyi, qiyaməti, cənnəti, cəhənnəmi, mizan, tərəzi, sirat, bunların hamısını o cür dərk eləyir. Lakin, burada bir dənə dırnaq arası söhbət var. O budur ki, bəzi yol insan iman gətirməyib, amma bir təhlükədə qərar tapır ki, o təhlükədə müvəqqəti olaraq iman gətirir. Müvəqqəti, yəni hələlik. Necə? Oturub cəminin içində gedir. Bu da deyir, gülür, çalır, oynayır, hesabdan xəbəri yoxdur. Bir də görür ki, həm-həmə var, səskün. Ay, balam, nə olur? Dedi, aa, sən bilmirsən, yox, nə olur? Gəmi batıb suya, indi hamımız boğulacaq. Orada birdən üz tutur Allaha. Birdən üz tutur Allaha. Samaliyotun içində gedir, gördü onu sürənlər bir-birinə baxır, başlarını toğluyurlar. Onların vəziyyətindən bildi ki, elə bir təhlükə var. Nə olub? Dedi, Hüsnət. O
Orada da heç bir yer yoxdur ki əl açsan. Orada ancaq Allahdır. Ondan yalvarır. Elə ki samalyot salamat oturdu yerə, elə ki gəmi çıxdı sudan, nicat tapdı, nicat tapandan sonra da bu adam dünənki adamdır. O yalvarırdı ya. Ənkəbut surəsinin 65-ci ayəsi bizə bunu deyir. Buyurur, فَإِذَا رَكِبُوا فِي الْفُلْكِ Elə ki gəminin içində oturublar, rahat gedirlər, amma gəmi təhlükəyə düşüb, دَعَوُ اللّٰهَ مُخْلِس۪ينَ لَهُ الد۪ينَ İxlasına, təmiz ürəklə, heç bir qarışığı olmadan Allah'ı çağırır. فَلَمَّا نَجَّاهُمْ Elə ki Allah bunları qurtardı, nicat verdi, iləl bər çıxdılar sahilə, düşdü ayağı yerə dəydi, üzülmüşdü axı yerdən. Ayağı yerə dəydi, ondan sonra izahum yüşrikun, yenə də şirk gəldi ortalığa. Bizim başımıza gəldi bir dəfə, mən uşaq idim, 16-17-18 yaşım vardı o vaxtlardı. Avtobusla gedirdik, Ərdəbil yolunda prival var, oranı maşın gedəndə qış, buz, hava soğudu, sübh namazının vaxtı oldu. Biz də iki nəfər idik, dostuduq. Gedirdik səfərə, gəldik. Şoförə dedik ki, qardaş, dedi, bəli. Dedik, mümkündür sən. Lütf elə bizim haqqımızda maşını saxla, biz namaz qılaq burada. Allah atasına rəhmət eləsin. Ölüb, qalıb, bilmirəm, tanımıram. Dedi, baş üstə. Mümkündür. Saxladı, yerdə buzudur. Cəmaat oturub, avtobus doludur da, qadın, kişi oturublar, dolu maşın gedir. Mən, mənim dostum, şayət, nə bilim, 30 il olar, bəlkə də 30 ilin söhbətidir. Düşdük biz namaz qılmağa, 2-3 nəfər də bizlə düşdülər. Buzudur yer, qarıdır, zadıdır orada, bir cür elədik də namazı orada qıldıq, sübh namazı idi. O birisilər də bəzisi yatıb yuxudadır. Bəzisi də şüşənin arxasından belə boylanır, bizə baxır, elə bil ki, biri ilan tutar, ona uzaqdan baxarlar. Baxır da, mən nə deyim ona? Çıxdıq, gəldik, oturduq, amma mən bir ikisinə bir söz dedim. Belə bir danışdı bizlə, sonra mümkün oldu demək, əvvəldə demək olmazdı. Biraz danışandan sonra mümkün oldu da. Dedim, o qadınlar orada oturub namaz qılmadılar. Amma onları mən bilmirəm ki, bəlkə onların bir vaxtıdır ki, Allah onlardan namaz istəmir. Sənin də o vaxtın idi. Sən yekə kişisən, nəyə baxırsan? Düş namaz qıl da. Sağ olsun, günə təsdiq elədi sözümü. Allah atasına rəhmət eləsin. Düşdük yola. Bir adca getmişdi, 5 kilometr, 6 kilometr getmişdi, prival, buz, qar, maşın sürüşdü. Maşın sürüşəndə, yatanda, oyaqda, hamı durdu, biri Allahı çağırır, biri Peyğəmbəri çağırır, biri Əbəlfəzi çağırır. Dedim, ay qardaş, elə bunu bayaqdan Allah səni çağırırdı namaza, heç sən getmirdin axı. İndi maşın sürüşəcəyin, Allah yadova düşdü. Bax, Quran buyurur ki, فَإِذَا رَكِبُوا فِي الْفُلْكِ Cəmi elə ki, düşdü təhlükəyə, bunlar Allah'ı çağırırlar. Amma elə ki, fələmma nəccahum, Allah bunlara nicat verdi, çıxdılar sahilə, izahum yüşrikum, yaddan çıxır. O halda bu adama yəqin gəlir. Əgər o yəqin ki, boğulanda gəlir, onu əbədi saxlasa bu, elmul yəqindir. Bu yəqin insana nicat verir. Əgər onu həmişə saxlaya. Bir var insan susuzdur, bilir susuzluq nədir. Bir var ki, susuzdur insan. İndi çay içib, su içib, amma bir xəbər verdilər, boğazı qurudu. Susuz adamlar kimin oldu. Həqiqətən susuzdur idi bu.
Amma bir xəbər verdilər, görürsünüz də bəzi adama birdən bir xəbər verərsən, boğazı quruyar. Əgər o insanı ki, ona o xəbəri veriblər, boğazı quruyub, o susuzluğun mənasını başa düşdü, amma susuzdur. Buyurur, əgər insan, bax, o halı həmişə özündə saxlasa, ona elmul yəqin deyərlər. Bu yəqinin birinci mərtəbəsidir ki, insan özündə onu yaradır. Belə olsa, day, sahildə olur olsun, hər yerdə olur olsun. Nur surəsinin 37-ci ayəsində buyurur, Rəcalun, la tulhihim ticaretun və la bey'un ən zikrillah. Bunlar kişidirlər. Bir kişidirlər ki, bunlar. Bunları nə alver, nə pul, nə dollar, nə dünyanın malı, nə dünyanın sirvəti, heç bir şey bunları Allah zikrindən mani ola bilmir. Həmişə Allahı yadlarında saxlayıblar. Hər bir şəraitdə, şəhvət olan zamanda, olmayan zamanda, pul olan zamanda, olmayan zamanda, hər bir şəraitdə Allah bunların gözlərinin qabağındadır. Bu bir dərəcə. İkincisi buyurur, eynul yəqindir. Eynul yəqin o adamdır ki, tüstüyə kifayətlənmir. Gedir, dayanır otun kənarında, otu gözü ilə görür. Bir var ki, tüstü gəlir, tüstünün vücudundan bilirəm ki, ot da var. Bir var ki, yox, gedirəm yaxına, otu aloy gözümlə görürəm. Buyurur, bax, beləmçi mərhələ ikinci mərhələdir. Allah peyğəmbərlərinə, bəzi insanlara aparıb, onları gözlərinə göstərib, nə görsədəcəkdir onlara. Bəqərə surəsi 260. İzh qalə İbrahimu Rəbbi, ərini keyfə tuhyil mota. Həzrəti İbrahim dedi ki, ilahi, göstər mənə, ölüləri necə dirildəcəksən? Qal. Allah dedi ki, İbrahimə, əvələm tu'min, bəs sən iman gətirməyibsən? Qal, bəla, ilahi, iman gətirmişəm. Və lakin liyətməin nə qəlbi, istəyirəm ürəyim laf dərəcəyə eynül yəqinə yetişə, gözümlə görəm. Gözümlə görəm. Gözümlə görəm ki, bax, bu ölmüşdü, dirildi. Qal, fəxuz ərbəətən minəddəyir. Dört dənə quş tut, bu Quran ayəsi döxüyürəm. Fəsurhunnə iləyik, ثم اجعل على كل جبل منهن جزءا bu quşları çağır bunları öldür töh həvəhdəstənin içində bunları əz sonra 4 dənə yumuri qoy 4 dənə dağın başına ثم ادعوهن çağır onları يأتينك سعيا və görəcəksən ki bunlar necə bir-birinə yapışdılar yenidən dirildilər Gözü ilə sənə görsədim ki, mən ölənləri necə dirildəcəyəm. Ən'am surəsinin 75-ci ayəsində Allah buyurur, Və kəzalikə nuriyə İbrahimə mələkutə səmavati vəl ərz. Biz göyləri, yeri, mələkuti ki var, hələ o nədib qalsın öz yerində, İbrahimin gözünə görsətdik onları. Və liyəkunə minəl muqinin ta yəqin eləyənlərdən olsun İbrahim. İbrahim yəqin eləsin. İmam Rıza aleyhisselam bu ayənin barəsində təfsir eləyir. Buyurur, bu ki Həzrəti İbrahimə Allah deyir, sən iman gətirməyibsən, soruşur. O da deyir, istirən imanın yəqin dərəcəsinə çata, Həzrətə sual verirlər ki, əkana fi qəlbihi şəkkun, İbrahimin ürəyində şübhə var idi, şəkk var idi. Həzrət ona cavab verir, buyurur, la, kana əla yəqini, İbrahim yəqində idi.
لَكِنَّهُ اَرَادَ مِنَ اللّٰهِ اَزْزِيَادَةَ ف۪ي يَق۪ينِ Ta in ki istiyirdi ki, elmül yakinden eynül yakine geçer. İstiyirdi ki, derecesin çoxalsın. Derecesin çoxaltmak məqsədiyle bu işi gördü. Hazret buyurur İslam Peygamberi, buyurur, leysel muayenu kel muhber. Bir var ki insan gözüyle göre, bir var ki insana gelip danışalar. Buyurur, bunlar beraber dövür. Ondan sonra Kur'an'dan misal getirir Peygamber. Buyurur, leysel xəbəru kəl müayənə. Həzrət buyurur ki, xəbərlə, eşitməklə görmək bərabər deyil. İnnəllaha Teala əxbərə Musa bimə sənəə qovmuhu fil əclə. Musa Peyğəmbər öz qovmun tapşırdı da, tapşırdı qardaşı Haruna, hə? Getdi ibadətə. Bu gələnəcəndə onlar nə oldu? Bizova pərəstiş edənlərdən oldular. Allah bu xəbəri orada Musaya dedi. Dedi, ya Musa, sən ki gəldin bir yana, onların hamısı bizova pərəstiş eləyənlərdən oldular. Allahın sözündə yalan olar. Allah vəhy eləyə insana deyə ondan möhkəm xəbər olar. İslam Peyğəmbəri deyir ki, Həzrəti Musa Allahın sözünü eşitdi, narahat oldu, fələm yulqil əlvah. Əlindəki əlvah var idi, hala əlvah nədir o qalsın? Əlindəki əlvah var idi, o əlvahı tullamadı yerə. Eşitdi, narahat oldu, amma əlvah əlində idi. Fələm mə ayənə mə sənəu. Elə ki, gəldi. Girdi qovmun içinə, gördü, bunlar biz ova pərəstiş eləyəndə narahat oldu, Quran buyurur ki, əlqəl əlvah, əlvah da tulladı yerə. Yəni bir dərəcə bayaqcından şiddət tapdı, bir dərəcə bayaqcından çoxaldı. Yəni o əgər elmül yəqin idi, bu oldu eynül yəqin, bu ondan bir dərəcə qalxdı göyə. Ona görə də Allah buyurur ki, əgər öz bəndələrimdən gizlətdiyim halları mən onlara göstərsəydim, heç vaxt onların heç birisi günah eləməzdi. Amma onlar görmürlər. Onlara danışırıq, eşidirlər. Bəzi adam inanır, bəzi adam inanmır. Sonra Allah onların birim sayır. Nəyi? Buyurur, lov keşəftu qita'i. Fərəani hətta yəstəyqinə və yələmə keyfə əfəl bi xəlqi izə əmətduhu. Bu insanlar öləndən sonra bunların başına nə oyun gəlir, bunlara mən nə eləyirəm, əgər cəmat onları görsəydilər, heç birisi günah eləməzdilər. Amma görmürlər, bilmirlər. Ali aleyhisselam Nehcül Belagada buyurur, فَاِنَّكُمْ لَوْ آيَنْتُمْ مَا قَدْ آيَنَ مَنْ مَاتَ مِنْكُمْ Eğer o adamlar ki ölürler ve ölende neyi görürler, siz de onları görseydiniz, لَجَزِعْتُمْ وَوَهِلْتُمْ Onda siz gemli olardınız. Zar zar ağlayardınız. Amma görmürsünüz ki, və səmiətum və ətəətum, onda eşidərdiniz Peyğəmbəri, itaət eləyərdiniz. Amma görmürsünüz ki, və lakin məhcubun ənkum maqəd ayənu, sizin içərizdə o ölənlər nəyi görürlər, siz onları görmürsünüz. Amma və qəribun ma yutrəhul hicab. Az qalır ki, sizin də gözünüzün qabağından hicabları götürələr, siz də görəcəksiniz onları. O adam ki, dünyasını dəyişir, onun başının üstündə oturun, baxın. Axır saatlarında görün necə gözlər açılır. Görün necə görmədiklərin görürlər. Hədisdə var, buyurur, elə ki, mömin axır saatlarında
gözləri açılır, cənnəti görür, göstərirlər buna cənnəti, deyir, ilahi, qaytar məni bu cəmata, öz ailəmə deyim ki, mən hara gedirəm. Narahat olmasınlar. Allah buyurur, yox, olmaz. Onu istəmirəm. Onu istəməmişəm biri bilə. Belə istəmişəm ki, mən danışam onlara, bax, gələcəkdə belə şeylər var. Kim inanır, qoy inansın, inanmır da qoy inanmasın. Ona görə də buyurur ki, bax, əgər insan belənçi bir aləmləri çata, belənçi gözü açıla, indi adam var cəhənnəmi görür, adam var əzab məlakələrini görür axır saatında, adam da var cənnəti görür, öz yerini görür, Peyğəmbəri görür, Əli əleyhissalamı görür, imamları görür, onlar başının üstünə gəliblər, Ya ayyetuhan nefsul mutmainne irci'i ila rabbiki radiyatan mardiyya fadkhuli fi ibadi vadkhuli cenneti Fecr suresinin ahir ayesidir bu. Bu ayiye göredir ki hadislerde var sübh namazında bu sureni Qul huvallahın əvəzinə oxuyumunu. Bu ayiyə görədir. Buyurur, Allah insanlara xitab edir. Ay nəfs-i mütməinnə. Ay o iki yəqinə çatmışdın. Elmül yəqinə, eynül yəqinə çatmışdın. İndi bu saat mən səndən razıyam, sən də məndən razısan. Sən məndən razısan, mən də səndən razıyam. Göndərmişəm ən yaxşı insanları səni qarşılamaq üçün. Fədxuli fi ibadi, gir mənim bəndələrimin içinə. Vədxuli cənnəti, onlarla bir yerdə, birgə daxil ol cənnətə. Kim diyorlar? İmam Sadiq əleyhissalam, Peyğəmbər Əli əleyhissalam, hamısından hədis var. Buyurur ki, Peyğəmbər Əli, onlar iki bizim böyüklərimiz idi. Onlar iki bizim rəhbərlərimiz idi. Allah buyurur, gedin, qarşılayın, gətirin cənnətə. Cənnətə daxil olanda mələkələrə də deyir, çıxın, siz də qarşılayın. Udxuluha bisəlamin. Amini. Daxil ol. Səlamun aleykum bima səbərtum. Fəni'mə uqbəddar. Bunlar Quran ayəsi də oxuyuruq deyir. Onlar qarşılayırlar, bu daxil olur cənnətə. Necə İbrahimi apardı göylərə, nə lazım idi ona görsətdi. İslam Peyğəmbərində apardı. Apardı, meyrac elədi Peyğəmbər, nə lazım idi Peyğəmbər gözü ilə gördü, qayıtdı, gəldi. Cəhənnəmi gördü, cənnəti gördü, cəhənnəmdə kimləri əzab eləyirlər, onları gördü, cənnətdə kim nemətə məşğuldu, onları gördü. Peyğəmbərlərin hamısını ərşidə gördü peyğəmbərlər, bunu ziyarət elədilər. O gəldi oturandan sonra yerdə bütün sahabələrə başladı danışdı. Bir-bir başladı danışdı, bax, mən belə gördüm, belə gördüm, bir-bir başladı danışdı. Deyir, gördüm, bir mənbər qoyublar. Peyğəmbərlərin hamısı oturub orada. İbrahim peyğəmbər oradadır. Onda gördüm bir şəxsiyyət girdi içəri. Baxdım buna. Dedim, ilahi, bu kimdir? Bu hansı peyğəmbərdir? Peyğəmbər danışır da, meyrazdan qayıdıb danışır. Necə sən gedirsən Məkkəyə qaydandan sonra danışırsan, deyirsən Minada belə oldu, Ərafatda belə oldu, Məkkə belə oldu, Mədinə gördükləri cəmaata danışırsan, Peyğəmbər gedib göyləri gəzib gəlib danışır. Deyir, dedim, ilahi, bu hansı Peyğəmbərdir? Gördüm, bütün dövrəsində ulduzlar ay kimin işığını saldı. Deyir, dedi ki, ya Rəsuləllah, bu da sənin vəsi və canişinindir. Peyğəmbərdir, bu Əlidir. Dedim, bəs bunun ətrafındakı ulduzlar, dedi, o onun şiələri, onu sevənlərdilər. Ondan sonra deyir, İbrahim peyğəmbər durdu, dedi, ilahi,
onda məni onun şiyələrindən qərar verir. Bunu İslam peyğəmbəri danışır, kitablar yazır, sahabələrin hamısı qulaq asır bunları, eşidir. Onların gözün açdı peyğəmbər, onlar gördülər. Biz də hər kəs nə qədər yəqinə çatıb, belə yəqini, imanı çoxdur və belə göz yaxşılır. Belə deyir ki, peyğəmbər, peyğəmbərlər öz dərəcəsində, amma insanlar da nə qədər imanlar çoxalır, nə qədər insanın yəqini çoxalır, insanın belə gözü açılır, qulağı açılır, haqqın səsini eşidir, haqqı gözü ilə görür. اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبالحسين يا الله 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 İlahi əllərimizi naumid qaytərmə. Amin. İlahi dualarımızı bəravurda bixeyr elə. Amin. İlahi hacətlərimizi müstəcab elə. Amin. İlahi müsəlmanlara izzət inayət elə. Amin. İlahi bizi namaz qılmayanlardan eləmə. Amin. İlahi dünyada əhl-i beytin ziyarətlərindən ahirətdə şəfaətlərindən bizi bi nəsib eləmə. Amin. Ahir saatimizdə İmam-ı Hüseyn əleyhissəlamin mübarək qədəmlərin başımızın üstündən kəsmə. Amin. İlahi qəbrimizin əvəlcəcəsi nuri vilayəti əmirul müminindən ayrı salma. Amin. İlahi hacəti olanların hacətin rəva elə. Amin. İlahi xəstələrimizə şəfa inayət elə. Amin. Ölənlərimizi qəriqi rəhmət elə. Amin. Aqibətimizi xətmi bixeyr elə. Amin. Tövfiq itaət, buğd məsiyyət inayət elə. Amin. İlahi imam zamanımızı bizdən razı elə. Amin. Halis olan salamlarımızı imam zamanımızə çatdır ki nam. Amin. Həzrətin zuhurində təacil elə. Amin. Bəhq Muhammedin və alih və bəhq surətil mübarəkətil fatihəti məə sələvat. Allah səlli alə بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم